Azərxalça Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədrinin qanunsuz əməlləri ifşa edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tövsiyə və tapşırıqlarına uyğun olaraq dövlət idarəçiliyində maliyyə şəffaflığının təmin edilməsi istiqamətində qarşıya çıxan korrupsiya hallarına qarşı mübarizə tədbirləri davam etdirilir. Belə tədbirlərdən biri kimi, Azərxalça Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsində işləmiş Muradov Vidadi Aydınoğlunun qanunsuz əməlləri ilə əlaqədar Baş Prokurorluğa daxil olmuş materiallar əsasında aparılmış araşdırma nəticəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlayıb. Aparılmış istintak tədbirləri ilə Vidadi Muradovun qeyd olunan vəzifədə işləyərkən 9 dekabr 2016-cı il tarixdən 31 dekabr 2019-cu il tarixədək olan müddətdə digər şəxslərlə qabaqcadan əlbir olaraq Azərxalça Açıq Səhmdar Cəmiyyətinə məxsus xalça istehsalı üçün nəzərdə tutulan ipin formal müqavilələrin bağlanması yolu ilə alqı-satqısı məqsədi ilə bir neçə hüquqi şəxsə məxsus bank hesablarına ümumilikdə 3.435.000 manat məbləğdə pul vəsaitinin köçürülməsinə və həmin məbləğin 1.149.000 manat olan hissəsinin nağdlaşdırılmaqla mənimsənilməsinə, hərəkətləri ilə cəmiyyətin qanunla qorunan əmlak və s. hüquqlarına, habelə qanuni mənafeyinə mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə, eləcə də rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil etməklə vəzifə saxtakarlığı törətməsinə əsaslı şübhələr yaradıb. Bundan başqa, Vidadi Muradovun 20 dekabr 2017-ci il tarixdən 18 fevral 2019-cu il tarixədək olan müddətdə cəmiyyətə məxsus müxtəlif ölçülü xalçaları təsisçi olduğu Azər İlmə MMC-yə ucuz qiymətə satılmasına nail olmaqla 339.427 manat məbləğində əmlakı mənimsəyərək Azərxalça Açıq Səhmdar Cəmiyyətinin qanuni mənafeyinə təkrarən mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr yaradıb. Habelə, Vidadi Muradovun 28 mart 2019-cu il tarixdə xarici bazarlarda 800.000 ABŞ dolları, həmin dövrün rəsmi məzənnəsi ilə 1.360.000 manat təşkil edən yum təmizlənmə xəttinin alınmasının mümkün olmasına və həmin alqı satqının rəhbəri olduğu cəmiyyət üçün maddi baxımdan daha səmərəli olmasına baxmayaraq, istintaqla şəxsiyyətləri araşdırılan qeyriləri ilə qabaqcadan əlbir olaraq, Azərxalça Açıq Səhmdar Cəmiyyətinə məxsus olan əmlakı israf etmək və talamaq məqsədi ilə cəmiyyət üçün maddi cəhətdən daha ağır şərtlərlə Almanya Federativ Respublikası ərazisində fəaliyyət göstərən şirkətlərdən biri ilə dəyəri 5.314.000 avro təşkil edən padrat müqaviləsi bağlayıb. Müqavilənin tərkib hissəsi kimi yun təmizlənmə xəttinin alınması üçün 1.800.000 avro məbləğində pulun Azərxalça Açıq Səhmdar Cəmiyyətinin bank hesabından şirkətin bank hesabına ödənilməsinə nail olmaqla Azərxalça Açıq Səhmdar Cəmiyyətinə məxsus cəmi 2.084.000 manat məbləğində əmlakı israf etməsinə, həmin hərəkətləri ilə təkrarən vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr yaradıb. 9 yanvar 2021-ci il tarixdə Muradov Vidadi Aydınoğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4 mənimsəmə xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə 338.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda və 313 vəzifə saxtakarlığı maddələri ilə ittiham elan edilmiş rayon məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda Azərxalça Açıq Səhmdar Cəmiyyətinin vəzifəli şəxsləri tərəfindən törədilmiş digər cinayətlərdə hər hansı formada iştirak etmiş şəxslərin müəyyənləşdirilməsi, habelə cəmiyyətə dəymiş maddi ziyanın ödənilməsi istiqamətində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən əməliyyat istintaq tədbirləri davam etdirilir.